dəfələrlə korrupsiyaya qarşı mübarizə ilə əlaqədar öz fikirlərimi bildirmişdim. Bugün de demək istəyirəm ki, bu sahədə də Azərbaycanda bütün işlər ən yüksək səviyyədə aparılmalıdır. Salam, değerli xalq. Azərbaycanda hakimiyyətin, o cümlədən və özəlliklə prezidentin fəaliyyətləri haqqında elə nəsnələr var ki, biz onlar haqda xəbər tutmuruq. Vaxtında xəbər tuta bilmirik, amma bu o demək deyil ki, heç vaxt bu işləklərdən xəbərimiz olmayacaq. Bütün gizlinlərin üstü açılır. Bu yaxınlarda Alexey Navalny və onun komandası Vladimir Putin'in bir sarayı haqqında film düzəltdi və bu film müəyyən mənada Rusiya cəmiyyətinin də qəddini düzəltdi. Adamlar dikəlib baxdılar ki, sən demə, prezident gerçəkdən oğruymuş. Baxmayaraq ki, cənab prezidentin oğurluğu haqqında bilgili adamlar vardı. Amma sıradan insanların əksəriyyəti prezidentin oğru olduğuna dair net bilgilərin tamarcısıydı. Yeri gəlmişkən Alexey Navalny'nin komandası dediğim orada belə bir komanda var, böyük bir komandadır. Araşdırmaçı jurnalistlərin də cəmləşdiyi bir komandadır, gərgin də işləyirlər. Turan TV olarak bizim o komandayla müqayisə ediləcək dəstəmiz yoxdur. Baxmayaraq ki, biz də öz xırda resurslarımızla gərgin işləyirik. Hətta ona da baxmayaraq ki, Azərbaycanlıların çoxu İlham Əliyevin oğru olduğunu bilir və bu bilgidə bizim də payımız var. Başqalarından az deyil, faizlə götürsək bəlkə bizim payımız daha çoxdur insanların bu bilgiləri əldə etməsində. Bu sıradan növbəti ifşa materiallarını təqdim edəcəm sizə, dəyərli azərbaycanlılar. Amma sıradan uğurluq deyil, həm də bir ölkəni birinci şəxsin timsalında başqa bir ölkənin xüsusi xidmət orqanları da daxil olmaqla bütün yüksək məqamlı dövlət məqamlarının girovuna çevirmək üçün nələr tələb edilirsə, İlham Əliyev həmin işləklərin hamısından çıxıb, diqqətli izləyicilər bilirlər və xatırlayırlar, mən bütün proqramlarda, bütün söhbətlərdə İlham Əliyev ilə Vladimir Putin arasında gərginliyin olduğu ehtimallarını rədd edirəm. Yoxdur belə bir gərginlik və ola da bilməz. Nəyə görə ola bilməz? Ona görə ki, indi haqqında danışacağım faktlar belə bir gərginliyin mümkünlüyünü istisna edir. Vladimir Putin'in əlində İlham Əliyevə qarşı nəinki çeşidli, çoxlu sayda kompromatlar var, eləcə də bu kompromatların hər biri real təsir və təzyiq imkanları deməkdir. O, bağanı arxası üstə də çevirə bilər, öldürə də bilər. Əgər sizə təqdim etdiyim bu faktların hər birini mən bomba adlandırıramsa, bu o deməkdir ki, bu bombaların Putin'in əlində olan sayı dəfələrlə çoxdur. Putin'in əlində imkan var ki, bu bombaların ya bir neçəsini, ya da elə hamısını birlikdə cənab İlham Əliyevin təpəsinə yağdırsın. Hansı gərginlikdən söhbət gedə bilər ki, adam öz ipini tamahın diktəsi ilə könüllü şəkildə aparıb bağlayıb Kremlin astana daşlarına, sürahilərinə? Əlbəttə, sizə İlham Əliyevin Rusiyadakı şəxsi mülklərinin, ailə biznesinin, biznes obyektlərinin nəhəng bir siyahısını təqdim edəcəm. Mənbələrim yalnız Rusiya mənşəli deyil, Azərbaycanda olanlar da var, amma etiraf edirəm ki, bu sənədli filmi sizə təqdim etmək üçün materialları aşağı-yuxarı bir neçə ay ərzində toplaya bilmişəm. Bütün bunlar yalnız uğurluq deyil, həm də dediyim kimi dövlətimizin təhlükəsizliyi məsələsidir. Siz belə hesab edə bilərsiniz ki, dövlətin təhlükəsizliyi ilə bağlı məsələlərlə Dövlət Təhlükəsizlik Xidməti məşğul olur. Arada sırada hətta gedib hansısa icra başçısının başına torba keçirib, ambarından, seyfindən də 1-2 büküm milyonlar çıxarıb əşyayı dəlil kimi xalqa göstərirlər. Yəni, həmin qara maskalların keçirdiyi əməliyyatlar dövlətin təhlükəsizliyini laxladan elementləri zərərsizləşdirir, atır Kürdəxanıya, oradan da hər kəs özünə görə, öz boyuna uyğun istiqamətlərə yola salınır. Ola bilsin, bizim gördüyümüz iş həmin maskalı qrupların gördüyü işlərin yanında xırdadır, balaca əməliyyatlardır, doğrusunu onlar bilir və s. və ilaxır. Amma axı bizim də gördüyümüz nəsnələr var və bunların da adı işdir.
Mən bu xüsusi proqramda əla və ülya həzrətlərin dövləti necə minib çapdıqlarını göstərəcəm sizə, daşdan keçən faktlarla göstərəcəm. Siz də çiğinlərinizi atıb, hə, nə olsun, onsuz da bilirdik ki, İlham Əliyev oğrudur, korrupsiyonerdir deyə bilərsiniz. Amma bunu deyə bilməyəcəksiniz. Sizə bu şansı verməyəcəm. Sizi heyrətləndirəcəm. Əgər bu faktların qarşısında şaşıb heyrət etməyəcəksinizsə, o zaman sizi heç nə həyəcanlandıra bilməməlidir hesabla və siz özünüzü duyğuları abort edilmiş insanlar zümrəsinə aid edə bilərsiniz. Bunlar isə dəhşətli məsələlərdir. Bir ölkənin ələ keçirilməsi, onun işğal edilməsi, buna elmi dildə ekspropriasiyada deyə bilərsiniz, yaxud da mədəni leksikonla özəlləşdirilmə adlandırmaq mümkündür. Bütün bunlar heyrətamizdir. İnsan nəfsinin, insan iddialarının çirkinliyinin göstəriciləridir. Əlbəttə, bir müqəddəs epitetlə təqdim edirəm ki, ürəyiniz bulanmasın. Bunlar müzəffər bir dövlət başçısının yaramaz və iyrənç tamahının xəritəsidir. Şiddətin dərəcəsini artırmaq fikrim yoxdur, amma hər halda əlavə edim ki, bu korrupsiya xəritəsi sadəcə bir bankdan, bir dövlət bankından, dövlət hesabından şəxsi mülklər üçün ödənilən dövlət pullarının naxış vurduğu korrupsiya şəbəkəsidir. Dövlət hesabına alırsan, amma prezidentin ailəsinin adına sənədləşdirirsən. Sxem olduqca sadədir və geniş yayılıb Azərbaycan təcrübəsində. Necə ki, icra başçıları üçün prezident fondundan pul ayırıb, sonra həmin pulları geriyə çevirirsən, icra başçılarına da hökm edirsən ki, ayrılan pulun müqabilində məchul daxili imkanlar hesabına tikinti və ya abadlıq işləri apar, o da bu işləri görə bilməyəndə tutub dama basırsan, bu bankın rəhbərinin də taliyi eləcə olub. Onun rəhbərlik etdiyi dövlət bankının aktivləri hesabına prezident ailəsinin biznes layihələrinin xərci ödənilib, sonra da özünü tutub basıblar dama və buraxıblar ölümün pəncəsinə ki, di öl, canın çıxsan, sən bizə buraya qədər gərəydin. Bu aqibət isə istisnasız olaraq bütün dövlət məmurlarının alnına yazılıb. Bu alın yazısını pozmağın şəxsi iradə təcrübəsi yoxdur. Şəxsi iradə təcrübəsi olsaydı, indi ölkənin Maliyyə Naziri postunda iynə batırılmış kimi oturan cənab Samir Şərifov bir an belə o vəzifədə yerləşməzdi. Bizə xəbər ötürən mənbələr bildirirlər ki, Samir Şərifov indi sadaladığım cinayətlərin hamısının altında imzası olan bir dövlət məmuru olaraq baş götürüb ölkədən qaçmaq üçün bir fürsət axtarır, amma bu fürsəti və fürsət qırığını da tapa bilmir. Bu barədə isə az sonra və tələsməyin. İndi isə başlayaq və nədən başlayaq? Moskvadan başlayaq. Dünyanın bu nəhəng şəhəri, nəhəng də ticarət mərkəzidir və İlham Əliyev üçün buradan daha etibarlı saxlanç ola bilməz. Nə demişdi məşhur olduğu qədər də başa bəla rus jurnalistə? Demişdi ki, Putin satmaz. Putin satmaz, yəni alarmı? Satmayacaqsa əvəzində nəsə almalıdırmı? Biz hələlik İlham Əliyevin etibarlı və güvənilir məkan saydığı Moskva mülklərinə baxacaq. Moskvada Ryazan prospekti adlanan küçədə ticarət əyləncə mərkəzindən də başlayaq. Bu, böyük ticarət mərkəzi əlbəttə Əliyev ailəsinə məxsusdur. Ola bilsin, bütün epizodlarda bu obyekt İlham Əliyevin ailəsinə məxsusdur sözləri sizi bezdirə bilər. Ona görə də arada ifadə tərzini dəyişəcəm. Məsələn, bu şəkildə deyəcəm ki, bu sizin prezidentinizin mülküdür, evidir, canının azarıdır və s. Ryazan prospektindəki bu ticarət mərkəzi isə Azərbaycan prezidentinin ailəsinə məxsusdur və onun tikilib quraşdırılması üçün dövlətin vəsaitlərindən nə az, nə azacıq düz 278 milyon 941 min 310 dollar 56 sent xərclənib. Dövlət vəsaiti olaraq xərclənib və mülk, obyekt cənab Əliyevin ailə mülkiyyətidir. Mülkün dövlətə dəxli yoxdur. Dövlətin, dediyim kimi, bu obyektin tikilməsinə 249 milyon dolları gedib,
Ailənin aylık kazancının ne kadar olduğunu ise deyə bilmərəm. Buna benzer bir ticaret mərkəzinin hem de Moskvada niye fondu tarafından alınmış obyekt olarak aylık gelirinin 6000 dolar olduğunu göstermiştiler. Çünkü o dövlətə məxsusuydu. Bu isə ailənindir və yəqin ki, aylık gəliri 6000 dollar yox, məsələn 600 bin dollar ola bilərmi? Əgər yanlışım varsa, ailənin qara mühasibatındakı yoldaşlar yanlışımı düzəldə bilərlər. Tam da buna bənzər olmayan, amma bu elementləri də içərən başqa bir obyekt Moskvada Nikitski Bulvar küçəsində satlıq apartamentlərin, ofis bürolarının, ticaret sahəsinin də olduğu nəhəng bir kompleksdir. Bu kompleksin tikintisi üçün dövlətin 111 milyon 938 min 815 dolları üstəlik də 66 senti xərclənib. Bu 66 senti ona görə deyirəm ki, bəlkə də kimlərinsə də səbrinin daşması üçün həmin milyonlar, 100 milyonlar bəs etmir və məhz bu 66 sent də gərək olur ki, daşsın. Mülk prezident ailəsinə məxsusdur və bunu Maliyyə Nazirliyindəki mənbə təsdiq edir. Bu küçədə yaşayış kompleksinin tikilməsini iki argumentlə əsaslandıra bilərəm. Birinci argument əlbəttə şəhər mərkəzi sayılır. İkinci argument bir zamanlar Ülya Həzrətin oxuduğu, amma təhsil ala bilmədiyi Seçenov adına Moskva Dövlət Tibb Universitetinin bir fakültəsi bu küçədə yerləşir. Nostalji işdə və o qədər. Və bir də ənənəvi tamaşkarlıq. Altında avtomobil parkının olduğu başqa bir böyük yaşayış kompleksi yenə də Moskva şəhərinin mərkəzində Lenin prospektində tikilib. Lenin prospektində Əla Həzrətin mülkünün olmaması təəccüblü olardı. Bu, nəsil talismanıdır. Vladimir Ulyanovun varisləri onun adını daşıyan ünvanda nöqtə sahibi olmalıdırlar əlbəttə. Buradakı mənzillərin də hamısı satılıb və mülkün idarəçiliyi ilə kim məşğuldur? Bu barədə biraz sonra və ümumiyyətlə sən demə Cənab Əliyevin Rusiyadakı ailə mülklərinin idarəçiliyi bir əsrarəngiz ləqəbli Azərbaycan məmuruna həval edilib. Həmin adamın kimliyini də biləcəksiniz və darıxmayın. Yəni, darıxmayın, rahatsız olmayın ki, Cənab Prezident öz ailəsi üçün bu qədər pəstahalar çıxarıb, obyektlər, mülklər salıb, bunlardan necə baş çıxarır? Baş çıxaranlar var. Lenin prospektindəki həmin yaşayış kompleksinin tikintisi üçün dövlətin xəzinəsindən 144 milyon 810 min 92 dollar xərclənib və 27 sent. Aşağısında avtomobil parkı olan eyniylə belə bir yaşayış kompleksi Moskvada bu əsrarəngiz səmtdə Altuhiv şosesi üzərində tikilib və onun da tikintisinə 131 milyon 438 min 830 dollar 40 sent xərclənib. Biz hesabda dürüst olmalıyıq, qəpiyinə qədər dürüst olmalıyıq ki, prezident ailəsi onların mülkləri haqqında hədiyan danışdığımızı zənni güman etməsin, adımızı əyri qoymasınlar. Nə varsa düz düznəvli olmalıdır. Moskvada Majayska şosesi üzərindəki biznes mərkəzinin tikilməsinə xərclənib 168 milyon 951 min 382 dollar və 24 sent. Rəqəmlər beyninizi yora bilər, amma dinləmək zorundasınız. Bura qədər danışdıqlarım sadəcə olaraq Samir Şərifovun və Mərkəzi Bankın sədri Elman Rüstəmovun dövlət məmuru olan şəxslərin imzası vizası ilə Beynəlxalq Bankın Moskva filialından ayrılmış dövlət pullarıdır. Bundan sonrakılar da həmin istiqamətdən dağıdılıb, amma bundan sonrakıların arasında elələri var ki, o bəndlər İlham Əliyevin siyasi simasızlığının nə qədər parlaq ştrixlərinin olduğunu sübut edir. Deyə bilərsiniz ki, bir halda uğurluqdur, nəyə görə fərqləndirək bunun hansının siyasi əhəmiyyəti var, hansının belə bir əhəmiyyəti yoxdur. Amma mən deyəcəm, siz də görəcəksiniz və eşidəcəksiniz. Moskvada Yanskoy Poli deyilən ərazidə tikilən həm yaşayış apartamentlərinin, həm də biznes mərkəzin olduğu nəhəng binanın da tikintisi üçün 91 milyon 278 min 332 dollar xərclənib. Sentini deməyim, çünki o qədər də böyük məbləğ deyil.
Amma əlbəttə bu mülk də Azərbaycan Prezidenti İlham Əliyevin ailəsinə məxsus olan mülkdür. Bununla müqayisədə Moskvadakı Barşoy-Savinskoy döngəsindəki balaca obyekt xırda sayıla bilər, ucuz başa gəlmiş mülkdür. Cəmi 49.555.245 $ 77. Əziyyətli işdir bu qədər ucuz mülkün üstündə əsmək, onlardan gələcək gəlirləri hesablamaq, hələ bir üstündə də əsmək ki, bunun idarəçiliyi necə olacaq, necə gizlədəcəyik. Cəmi 50 milyon dollar. Razılaşın ki, o qədər də cəlb edici uğurluq predmeti deyil. Azərbaycanlılar belə şeylərə görə prezidentə pis baxarlar. Yəni, yekə kişisən, o boyda vəzifən var, ölkənin sahibisən. 50 milyon dollar nə boyda puldur ki, ona da tamah salırsan. Amma məni bağışlayın, xırdaçılıq edəcəm. Hətta bundan da kiçik məbləğlərin qeydə alındığı xırda sayılacaq uğurluqlar da var. Məsələn, Moskvada Qnyeznikov küçəsindəki 6 parklı bina üçün 4.122.233 $ və ya yenə də Moskvada Marafominsk istiqamətində cəmi 5.620.663 $ 37 qəpiyə alınan penthouse-lar xırda predmetlərdir. Belə uğurluq layihələrini sıradan bir nazir və ya özündən deyən bir icra başçısı da özünə rəva görə bilərdi. Prezidentin adına isə yaraşmış. Amma daha iri həcimli, eləcə də iri səs-küylü bir korrupsiya layihəsi haqqında da mütləq təkrar da olsa danışmalıyam. Bu obyekt barədə bir neçə dəfə danışmışam, həm də yalnız mən danışmamışam. Moskvada tarixi abidələrin qorunmasına nəzarət edən Arxnadzor adlı bir ictimai təşkilat indi haqqında deyəcəyim mülklə bağlı əməlli başlı qalmaqal qoparmışdı. Söhbət tarixi bina üçün xanım Leyla Əliyevanın adından 53.534.716 $ 46 qəpik ödənilməsindən sonra bu binanın başına açılan oyunlardan gedirdi. Binanı alan xanım Leyla Əliyeva söz verir ki, fasada dəyməyəcəklər, binanın tarixi əhəmiyyətini nəzərə alaraq onun əsas korpusunu saxlayacaqlar, sadəcə yenidən dizayn edəcəklər, orada biznes mərkəzi, yaşayış mənzilləri və parking olacaq kimi təkliflər irəli sürmüşdü. Söhbət Moskvada 1-ci Tverskaya-Yamskaya küçəsində Proşinlərin evi kimi tanınan tarixi binadan gedirdi. Şəhər meriyası da razılaşmışdı, amma yəqin ki, xanım Əliyevanın əsas niyyətini də bildiyindən sonraki proseslərə göz yummuşdu. Binada təmir adı ilə fasadın qarşısına örtük çəkmişdilər və günün birində həmin Arxnadzor maraqlananda ki, burada nə iş görürlər, pərdəni qaldırıb baxmışdılar ki, paho, bina yerli dibli sökülüb və indi orada yenidən bina etmək üçün özül qazılır. Qalmaqal qopmuşdu, bu məsələ Rusiya mediasında dolaşmışdı, amma sonradan Arxnadzora təpinmişdilər ki, səsinizi kəsin, oturun yerinizdə, yoxsa sizi tarixdən silərik. Arxnadzor da həyatda və tarixdə qalmaq üçün susub oturmuşdu yerində. Bunu ona görə təxmin edirəm ki, Arxnadzorla o zamanlar əlaqəyə çıxdım, bizim üçün müsahibə etməyə qorxdular və açıq dedilər ki, biz bu səhifəni qapatmalı olduq. Azərbaycan Prezidenti haqqında söhbət etdiyimiz Tverskaya-Yamskaya küçəsi 22 ünvanında olan bu tarixi binanı söküb, yerində tikdiyi binanı da öz mülkləri sırasına qatdı və bu savaşdan müzəffər şəkildə çıxdı. Əcəba, Vladimir Putinin xəbəri varmı ki, İlham Əliyev onun oturduğu paytaxt şəhərində 100 milyonları və sentləri sağa-sola səpələyərək mülklər alır, öz xəritəsini yaradır? Təbii ki, xəbəri var və məndə olan bilgilər iddia etməyə əsas verir ki, Putin bütün bunları nəinki bilir, hətta Rusiya vətəndaşı olan İlham Əliyevin Rusiyanın əmlak bazarında at oynatmasına təbii bazar qaydalarının təzahürü kimi yanaşır. Amma Moskva əmlak bazarı ilə işimiz bitməyib, davam edirəm. Moskva yaxınlığındakı Qırjel civarında logistika mərkəzinin tikintisi üçün Əliyev ailəsi Samir Şərifovun toxuduğu sənədlər əsasında Beynəlxalq Bankın Moskva filialından 77.018.822 $ 75 qəpik götürüb.
Əliyev ailəsi neyin əsnaxı? Onlar pulu başqa hardan götürə bilərdilər? Başqa bir mənbə varmı ki, bu qədər nəhəng layihələr əldə etmək üçün vəsait götürmək mümkün olsun? Əlbəttə yoxdur və buna görə də cənab prezident də onun dəyərli xanımı da məcburdular ki, dövlətin xəzinəsindən uğurlasınlar. Buna görə də mən onları qınamazdım. Bir halda ki, tamah var, ödənilməsi mümkünsüz dərəcədə hüdudsuz olan tamah var, bu tamahı zaman-zaman təmin etməsən, cilovlamasan, dərd adamı diri gözlü öldürər axı. Buna görə də əla və üliya həzrətləri çox da qınamayın, onların üstünə çox da yerimiyin, hərçənd mənim təqdim etdiyim faktlar da hələ hamısı deyil, 10% olar ya da olmaz. Üstəlik, Əliyevin Rusiyadakı mülk və biznesinin cəmi 10% ola biləcəyini ehtimal edirəm. Çünki mənim sadaladığım bu daşdan keçən faktlar bəlli bir müddətin uğurluqlarıdır. Deyək ki, 2005-2015-ci ildə yalnız bir mənbədən Azərbaycan Beynəlxalq Bankından uğurlanan vəsaitlərin bir hissəsidir. Amma ünvanlar və onların dəyəri barədə kimsə mübahisə edə bilməz. Onlar hamısı sentinə qədər dəyiqdir. Bu təqdimatdakı bir binanın mülkün tikinti qiyməti, məsələn, 200 milyon dollar ola bilər, amma real bazar dəyəri tikintindən sonra, istismara verildikdən sonra, məsələn, 600 milyon dollar ola bilər. Buna görə də cənab prezidentin ac gözünün və dipsiz tamahının hüdudlarını daha da dəqiqləşdirmək ümidi ilə davam edək, görək daha nələrimiz var bu bazarda. Bizim siyahıda Moskva əmlak bazarından bir ədəd mülk qalıb ki, onun da dəyəri çox deyil, cəmi cümlətanı 10 milyon 500 min və əhəmiyyətsiz qəpik dəyərində olan bu mülk dəmir yol layihəsi olaraq adlandırılır və Moskvadakı 3 vağzal ətrafında bir yaşayış kompleksidir ki, altında da rahat maşın parkı var. Ümumiyyətlə, nəzərə alın ki, cənab prezidentin heç nədən başı çıxmasa da, Moskvanı yaxşı tanıdığı üçün əmlakın harda perspektivli ola biləcəyini yaxşı bilir. Ona görə də sizə sadaladığım bütün bu binalar, obyektlər Moskva şəhərinin mərkəzi rayonlarında yerləşir. Arbat və onun ətrafında olan bu binaların toplam dəyərinin nə qədər olduğunu müəyyən etmək də çətin deyil. Bu, aşağı-yuxarı 6 milyard dollar qədərdir. Bu rəqəmi də havadan götürmədim, əmlak məsələləri üzrə ekspertlərə siyahını təqdim etdim və onlar mənə ümumi təxmini qiymət çıxartdılar. Amma Rusiya ilə hələ də üzülüşmürəm. Cənab Əliyevin ailə biznesinin Rusiyada olan ünvanlarının daha bir neçəsini təqdim edə bilərəm. Məsələn, Peterburqdakı məşhur Ermitaj otelinin alınmasına və təmir edilməsinə 81 milyon 62.096 dollar 36 sent xərclənib. Bunlar Samir Şərifovun və İlman Rüstəmovun imzası ilə Beynəlxalq Bankın Moskva filialından götürülüb və əlbəttə qaytarılmayıb. Heç qaytarmaq fikirləri də yoxdur, qaytarmayacaqlar da. Axı, İlham Əliyev Azərbaycanı tam olaraq ələ keçirilmiş bir obyekt kimi görür. Bu ölkədə nə varsa onundur zənnidir. Bəs siz necə? İlham Əliyevi bu məsələdə haqlı saymırsınızmı? Siz Azərbaycanlıları da cənab prezidentin əmlakı sayırsınız ya saymırsınız? Sualın sərt qoyuluşuna görə üzr istəyirəm, amma İlham Əliyevin özünün belə hesab etdiyinə şübhəm yoxdur. Belə hesab etməsə bu qədər uğurlamazdı, yaxud sadəcə olaraq götürməzdi. Ola bilsin, cənab İlham Əliyevin də, onun Üliya Həzrətinin də oğru epitetindən xoşu gəlmir. Buna görə də hesab edirlər ki, onların mənimsədiyi dövlət vəsaitləri oğurluq deyil, sadəcə olaraq götürülmüş vəsaitlərdir. Axı, tutalım, olmasın Moskva, olsun Antalya deyə bilərsiniz. Hərçənd azərbaycanlılar bu yerdə etiraz edib kükrəyə bilərlər ki, Moskva oğurluqları ilə Türkiyə cinayətlərini eyniləşdirmək olmaz. Nədən? Çünki Turan Birliyi yolunda yorulmaz xidmətlər verən bir prezident də büdcədən və ya büdcəyə gəlib çıxmayan vəsaitlərdən cəmi cümlətanı 60 min götürüb hansısa obyektin təmirinə sərf edirsə, burada bir qəbahət varmı? Əslində, bu 60 min söhbətini heç etməzdim, əgər əvvəlcədən həmin obyektin tikilib başa gətirilməsi üçün 16 milyon dolların çırpışdırıldığını bilməsəydim.
65.267.540 dollar götürüb, tikib, görüb ki, əgər əskik qalıb, 60.000 manat da götürüb və deyək ki, səkinin qırağını düzəltdirib. Bəyən bu uğurluqdurmu? Əlbəttə deyil və uğurluqdan daha pisdir, dəyərli azərbaycanlılar. Dönürəm Rusiyaya və nə dedim? Dedim ki, Peterburgun ünlü Ermitaj otelini alıb düzəltməyə 81 milyon götürüb İlham Əliyev. Otelin əlbəttə müdürünü də dəyişiblər, Azərbaycanlı halal süd əmmiş İrşad Babayev adlı müdür təyin ediblər. Amma halal süd öz yerində bu adın Rusiya ictimaiyyətində mütərəddid qarşılanacağından rahatsız olub, adında da bir bağlaca yüngülvarı korrektələr ediblər. İrşad Babayev rusların müraciətini asanlaşdırmaq üçün Eduard Platonoviç Babayev ismini taxaraq Ermitaja müdürlük edir. Amma tapa bilmədiyimiz başqa bir müdür də var. Bu isə Peterburqda yaradılan süni kristal istehsalı xəttinin üstünə qoyulan müdür əfəndidir. Süni kristallar zavodunun tikilib işə salınması üçün Əla və Ülya Həzrət Əliyevlər, Samir Şərifovun və Mərkəzi Bankın Elman Rüstəmovunun imzası ilə bekara bir məbləğə də toxunmalı olublar. Həmin kristal zavodu Azərbaycandan uğurlanan 45.153.371 dollara 99 sentə başa gəlib. Bu vəsaiti də uğurlamaq lazım gəlib. Uğurluq ideyası Azərbaycan xalqının yaratdığı dövlətin başında dayanan cənab İlham Əliyevə məxsusdur. İcraçılar isə onun bu layihə ilə bağlı rəhbər və istiqamət verici göstərişlərini yerinə yetiriblər. Peterburq şəhərində sintetik kristalların istehsalı üçün zavod yaratmaq ideyasını da Əliyevin qafasına kimin yerləşdirdiyini deyə bilmərəm. Bəlkə də hansısa dələduz iş adamı belə istehsal xəttinin babat gəlir gətirə biləcəyini pıçıllayıb Əliyev də Samir Şərifova və Mərkəzi Bankın sədrinə göstəriş verib ki, pul ayırın bu məqsəd üçün uyğunlaşdırılmış Simeta xərcləri üzrə. Onlar da sərəncam veriblər, imza atıblar, həmin imzalı möhürlü sərəncamları göndəriblər Beynəlxalq Bankın Moskva filialına. Moskva filialı da Əla Həzrətin ailə biznesinin kristal təmizliyinə şək etmədən bu vəsaiti yönəldib göstərilən hesaba. Nə qədər? Heç nə. Qəpik quruş cəmi 45.153.371 dollar. Və Peterburqda Əliyev brendi ilə təbii ki, bu brend elə bu yazılarla da həmin kristalların üzərinə həkk edilmir, arxa tərəfdən zılır. Həmin görünməz brendlə başlayırlar sintetik kristalların istehsalına. Mövzu kristaldırsa, o zaman bunun süni olanlarından yox, bəlkə təbii olanlarından da bəhs edək. Söhbət boksitlərdən gedəcək. Nədir boksit, bilirsinizmi? Boksit, alüminium hidroksid, dəmir və silikon oksidlərindən, alüminium və gil tərkibli refraktorlar istehsal etmək üçün xammaldan ibarət bir alüminium filizidir. Sənaye boksidindəki gil tərkibi 40%-dən 60% və daha yüksəkdir. Ayrıca, qara metallurgiyada axın kimi istifadə olunur. Boksit hazırda ən vacib alüminium filizidir. Demək olar ki, bütün dünyada alüminium sənayesinin əsasında dayanır. Boksitlər mürəkkəb qayalardır. Çeşidi də mürəkkəbdir. Filiz kütləsinin əsas hissəsini təşkil edən alüminium hidroksidlərdir, dəmir hidroksidləri, oksidləri və silikatlarıdır, kvarsdır, opaldır və kaolinit şəklində silikondur, rutil və digər birləşmələr şəklində titandır, kalsium və magnezium karbonatdır, həmçinin az miqdarda natrium, kalium, zirkonium, xrom, fosfor, vanadium, qalium və digər elementlərin birləşmələridir. Boksidlər ağdan tünd qırmızıya qədər hər cür çalarlarda olur, eynən yalanlar kimi, lakin çox vaxt qəhvəyi və ya kərpic qırmızısı rəngində olur. Boksitlərin nə olduğunu sizə ona görə izah etdim ki, prezidentinizin bildiyi, tanıdığı filizin nədən ibarət olduğunu siz də bilməlisiniz. Prezidentiniz isə bilir, boksitlərin əsasən aralarda çıxarıldığını da ona öyrədiblər, başa salıblar. Bu isə Azərbaycandan çox uzaq bir ölkədədir. Uzaq, Qvineyada. Amma çağdaş dünyada uzaq anlayışı şərtidir. Bir halda ki, pul var, dövlətin pulu var, dövlət bu pulu əsasən neft sənayesindən qazanır və vətəndaşlara vermir,
Həmin pulları uzaq Qviniya qayalıqlarına yatırmağa nə deyirsiniz? Nə deyəcəksiniz ki? Müzəffər, hələ müzəffər olmadığı zamanlarda Azərbaycan əskərinin zərbini özü üçün siyasi xalturaya çevirə bilmədiyi əyyamlarda ölkənin maliyyə resurslarından balaca bir hissəsini də çırpışdırıb, oralara yatızdırıb. Cəmi 35 milyon dollar. Qviniya zəngin boksit yatağlarına baxmayaraq yoxsa ölkələrdən sayılır və 35 milyon dollar da oralar üçün böyük investisiyadır. Yəni, kimsə İlham Əliyevi qınıya bilməz, bu nə söhbətdir, niyə başqa ölkələrə 100 milyonları daşıyırsan, amma bizə çatanda cəmi 35 milyon. Deməzlər, onların vecinə deyil ki, Azərbaycanın prezidenti öz dövlətinin xəzinəsindən uğurladıqlarını daha hansı sənayi və istehsal layihələri üçün hansı ölkələrə daşıyır. Deyəsən, heç bizim də vecimizə deyil, mən isə elə belə danışıram. Danışıram ki, mənim sevgili Azərbaycanlılarım öz prezidentlərini daha yaxından və daha yaxşı tanısınlar, daha yaxşı tanımadan Əla Həzrətin ətəkləri üzərində namaz qılmaq olmaz. Amma İsrail başqa söhbətdir. Orada Azərbaycanı tanımayan yoxdur, ölkəmizin imkanlarına da hamı bələddir. Təbii, biz təxmini olaraq bilirik ki, Azərbaycan prezidentinin müqəddəs İsrail torpaqlarında yatırdığı investisiyaların həcmi bir neçə milyard dollardır. Amma nəyə görəsə, əlavə olaraq orada bir elektrik stansiyası da dikib, İsrailin enerji sektorundan da qazanmaq fikrinə düşüb. Cənab prezident hesab edib ki, onun ailə xəzinəsinə daxil olan resursların bir hissəsi də oralardakı enerji satışından daxil olsa bəd olmaz deyib, qərar verib və edib. İsraildə bir elektrik stansiyasının tikilişi üçün dövlətimizin büdcəsindən 38.584.122 dollar 32 qəpik çırpışdırıb. Təkrar edirəm, bu cənab və yaxud Əla Həzrət İlham Əliyevin ailəsinin İsraildəki biznesinin cüzi hissəsi qədərdir. Amma bir halda ki, ölkəmizin Maliyyə Nazirliyindəki mənbə belə bir bəndi də öz informasiyalarının siyahısına bərkidərək bizə sızdırıb, o zaman niyə bu balaca 38 milyonluq elektrik stansiyası haqqında danışmayaq? İsrailə bir vəfa borcumuz var zaten. Onların haropları da müqəddəsdir. Ona görə də oraya yatırılan uğurluq pulların halal sertifikatı üstündədir. Amma %100 əminəm ki, Rusiyanın Tver şəhərinin çevrəsində, Tverdən hardasa 20-25 kilometr aralda yerləşən Vışnevolovski qəsəbəsindəki pambıq iplik kombinatının qurulması üçün ayrılan 45.237.480 dollar 28 qəpik vəsaitin halal sertifikatı olmayıb. Əliyev ailəsi üçün Tver kombinatı lap yerinə düşür. Axı, ölkəmizdə pambıq, bumu, cövlan edir. Cənab Əliyev hər bir mövsümün sonunda və ortasında çevrəsinin sığallı məmurlarını toplayaraq onlara da təntənəli raport verir ki, Azərbaycan pambıq istehsalında hansı rekordlara imza atır? Pambıq yığımı demək olar ki, başa çatıbdır və bu il rekord göstərici əldə edilib. 294 min ton pambıq yığılıbdır və məhsuldarlıq orta hesabla hər hektardan 29.4 sentner təşkil edib. Açığı hesab edirəm sizin üçün də maraqlıdır Əliyev ailəsinin bu qəfləti pambıq sevgisinin sirləri. Bu sevginin sirləri qəti olaraq ötən əsrin 70-ci illərindəki pambıq pripiskalarının rekordunu təzələməklə bağlı deyil. Atası çıxan ağacı, balası budaq-budaq gəzər məsəlinin də yeri və rolu var, amma indi praqmatik zamandır. Platonik sevgilər kimsəyə gərək deyil. Əliyev də buna görə ölkəsində topladığı pambığın sonrakı talihini Tver kombinatı kimi və ya Qazaxıstanda yaratdığı pambıq iplik kombinatının imkanlarına etibar edir. Amma deyəsən, bunu deməmişdim ki, Əliyev ailəsi Beynəlxalq Bankdan daha 66.714.499 dollar 96 sent götürərək orada, yəni Qazaxıstanda da belə bir kombinat yaradıb. Paralel olaraq, xüsusi fasilə etmədən Rusiya ünvanlı daha bir nəhəng sənayi müəssisəsinin qurulduğu xəbəri ilə sizi
sevindirmək istəyirəm. Axı, biz əlbəttə sevinməliyik ki, Əla Həzrət və Liya Həzrət Prezidentimizin şəxsi varidatı hansı fantastik rəqəmlərlə ölçülür, hansı gözəl və səliqəli layihələrin nəticəsində üst-üstə yığılır. Moskva ətrafında Stupino adlı bir şəhərin olduğunu da siz bilməzsiniz. Özlüyündə bu balaca şəhər heç Moskvada yaşayan Azərbaycanlıların da çoxunun diqqətini cəlb etməli deyil. İndən sonra cəlb edəcək. Gedin, baxın, həmin bu xırdaca Stupino şəhərində Əliyev İlham Heydəroğlu və onun balaları Azərbaycan dövlətinin vəsaitləri hesabına əla bir kağız kardon istehsalı düzüb qoşublar ki, yaraşığı göz qamaşdırır. Cəmisi 43.705.617 $92. Bizim bir xalq olaraq Stupino şəhərində kardon kağız emalı zavoduna ehtiyacımız varmı? Əlbəttə bizim yoxdur, amma bizim sayğılı prezidentimizin ehtiyacı var. Ola bilərmi ki, onun Rusiya layihələrinə şəxsən Vladimir Putin göstəriş verir, o da icra edir. Ola bilərmi belə bir cərəyan? Mən deyərdim ki, ola bilər. Yəni, Vladimir Putin bizim prezidentimizə məsləhət görür, tövsiyə edir, göstəriş verir ki, Rusiya iqtisadiyyatına sərmayə qoy, o da bunu müticəsinə etmək əvəzinə ayağını cızıqdan bir qədər kənara qoyur. Yəni, investisiyaları Azərbaycan adına etmir, öz adına edir, baxmayaraq ki, bütün hallarda dövlətin pullarından istifadə edir. Dövlət kimindir? Əgər Azərbaycanda dövlət varsa, o İlham Əliyevə və onun ailəsinə, balalarına məxsusdur. Dövlət yoxdursa, o zaman da İlham Əliyevin özü var və bu pullar da şəxsən onun özünə məxsusdur. Çünki dediyimiz kimi dövlət yoxdur. Dövlət olsaydı, onun strateji siyasi maraqları olardı və indi sizə elə bir fakt deyəcəm ki, bədəninizdən titrətmə keçəcək. Tükləriniz biz-biz duracaq. Bu, bəlkə də dövlət sirri olardı və bu faktı söyləmək dövlətin maraqlarına xəyanət olardı. Amma yeri gəldiyi üçün və ərz etdiyim kimi dövlətin olmadığı halı danışdığımız üçün bu məsuliyyətdən də özümü azad hesab edirəm. Baxın, dəyərli xalq, Azərbaycan Dağlıq Qarabağa gəlib getmiş, o ərazidə nəfəs almış, bir stəkan çay və ya şərab içmiş əcnəblərlə necə rəftar edir? Əgər həmin əcnəbi Rusiya dövlət xadimləri deyilsə, dərhal onların adını yazır, Xarici İşlər Nazirinin tərtib və nəzarət etdiyi qara siyahıya axı, Dağlıq Qarabağ işğal zonasıdır. Bizim ərazimizdir, separatçılar, Ermənistan və paralel olaraq da Ruslar nəzarət edir. Demək, oxşar hallarda ərazisi işğal edilmiş dövlətlərdə, işğal edilmiş parçalara, başqalarının bu cür müdaxilələrinə xor baxmaqda haqlıdırlar. Hələ üstəlik, həmin o başqa dövlət Azərbaycanla yaxın, səmimi müttəfiqlik münasibətlərinin içindədirsə. Amma İlham Əliyev neyniyib? Vladimir Putinin barmağının bir işarəsi ilə, ola da bilsin, öz tamahının təhriki ilə dövlətimizin nə az, nə azacıq düz 461.100.738 $75 götürüb, sərmayə olaraq yatırıb Abxaziyaya. Abxaziya Rusiyanın yardımı və təxribatçı fəaliyyətlərin nəticəsində Gürcüstandan qoparılıb, Dünya Birliyi Abxaziyanı Gürcüstanın ərazisi kimi tanıyır, Rusiya isə oranı qondarma olaraq qiymətləndirmədiyi dövlət hesab edir. Baxmayaraq ki, Abxazlara da Rusiya pasportları paylayıb. İlham Əliyev həmin Abxaziyada sənayi müəssisələri yaratmaq üçün, dediyim kimi, dövlətimizin vəsaitlərindən təqribən $500 milyard, dəqiq isə az əvvəl dediyim qədər məbləği götürüb, köçürüb oralara. Nə düzəldəcəkmişlər? Çaxır və ağac sənayisi müəssisələri. Xoşbəxtlikdən bu qalmaqallı uğurluq və üstəlik də Azərbaycanın strateji maraqlarını tapdalayan sərmayə avantyurasını təsdiq edən başqa faktlar da var, başqa sənədlər də var. Bu sənədlərə əsasən deyə bilirik ki, Əliyevin bu Abxaziya layihəsinə nələr daxildir? $460 milyon sərmayə ilə Əliyev ailəsi orada dağ mədən sənayesini gəlişdirəcəkmiş, Soxumiya ağac emalı sənayesindən qazanc əldə edəcəkmiş, Abxaziya meyvə istehsalı şirkətinə ortaq olacaqmış,
yol tikinti işleri görecekmiş, hansısa Polipax şirketiyle ortak olacakmış, Soxumi elektrik stansiyasına pul koyacakmış, dediğim kimi Abxaziya içkileri istehsal edecekmiş vesaire edecekmiş, görecekmiş kimi fiilleri de ona göre istifadə edirəm ki, elə bu işler için pul ayırıb həmin o separatçı bölgəyə Azərbaycanın prezidenti. Tamah o kadar murdar karakter alıb ki, bir dövlətin başçısı adına iddia edən şəxs təmsil etdiyi ölkənin strateji və siyasi maraqlarıyla daban-dabana zidd olan layihələrə də sərmayə yatırır və daha demirəm ki, o da dövlətdən uğurlanmış pullar olur. Bu bir dəhşət deyilmi, ey biçarə və zavallı Azərbaycan xalqı? Əslində, çox istəyərdim ki, bu Abxaziya məsələsini lap axırda danışım, amma taktiki baxımdan buna səbrim çatmadı. Taktiki baxımdan səbrin çatmaması nə deməkdir? Axı kimlərinsə ürəyi qubar edə bilərdi. Prezidentin nəinki oğru, üstəlik dövlətin maraqlarına açıq xəyanət edən bir tip olmasını təsdiq edən sənədlər adamlarda qəlb krizi yarada bilərdi. Buna görə də bu faktı da dedim ki, üstündən adi oğurluqları danışım, bəlkə şok effekti tədricən dağıldı. Güman edirəm, siz bilmirsiniz ki, Əliyev ailəsinin Albaniyada neft ayırma zavodu var. Mən də o qədər də bilgili deyildim, amma indi bilirəm ki, belə bir kombinat da orada var və Əliyev İlham öz ailəsi üçün orada yaratdığı bu balaca neft sənayesinə görə Azərbaycan xalqından 152 milyon 898 min 567 dollar uğurluyub. Təkrar edirəm, İlham Əliyev öz ailəsinin biznesinə daxil olan bütün bu layihələri dövlətin vəsaitləri hesabına tikir, qurur, yaradır, kimsəyə hesabat vermir, kimsə də ondan hesabat istəmir. Kimlərsə hesabat tələb edəndə də onun özü üçün yaratdığı paket müxalifəti ortalığa tullanıb iddia edir ki, ölkəmiz kasıblayıb, sosial xərclər indi əlçatan deyil, buna görə də gözlüyün, müharibənin nəticələrini yer-beyir etdikdən sonra insanların acından ölməməsi kimi xırda problemləri müzakirə edərik. Amma bu barədə indi danışmaq istəmirəm. Paket və ya avtobus müxalifəti öz flirtində olsun, nazlana-nazlana dövlət kanallarında, paket kanallarda yırğalanmaqda olsun, biz də başqa qardaş ölkələrdə doğma prezidentimizin uğurluq əməliyyatlarının izlərini işıqlandıraq. Məsələn, yaxın şərq ölkələrində neft layihəsi adlı işlək proqram üçün dövlətdən çırpışdırılan daha 35 milyon dolların hansı müqəddəs niyyətlərlə yer-beyir edildiyini araşdıraq. Bəziləri iddia edirlər ki, bu IŞİD-lə neft əməkdaşlığının təşkili üçün ayrılan büdcə vəsaitləridir, amma mən bu qədər amansız deyiləm və güman edirəm ki, həmin 35 milyon dollarlıq layihə cənab prezidentin İraq Kürdistanında neft yanacaq satışının təşkili üçün yaratdığı biznes layihəsidir. Maliyyə Nazirliyindəki mötəbər qaynaq da ağırlıqlı olaraq bu variantın üzərində dayanır. Üzərində dayanmadığım bəzi başqa layihələr də var. Məsələn, Dubayda polad və pambıq lif istehsalı üçün dövlətdən uğurlanan toplam 1 milyard qədər vəsait, yenə də orada sərinləşdirici içkilərin istehsalı üçün dövlətdən çırpışdırılan cəmi 30 milyon dollar vəsait ki, bunların haqqında zaman-zaman söhbətlər olur və dəqiq hatırlayıram ki, Əliyevlərin Dubaydakı Polad istehsalı zavodunun əlində necə gicələk qaldıqlarını 600 milyon xərcləyib indi işlədə bilmədikləri səbəbindən 300 milyon dollara satmaqdan ötürü alışıb yandıqlarını söyləmişəm. Və bütün bunlar kriminal, sərt, süjetli bir film kimi gəlirmi sizə? Mənə də elə gəlir və mən də şoka düşürəm. Əlbəttə, prezidentimiz bunu da nəzərə alıb, bizim vətəndaşlar olaraq şoktan çıxmağımız üçün tutarlı tədbirlər alıb. Bu, dövlət büdcəsindən uğurlanan, daha doğrusu Samir Şərifovun imzasıyla Beynəlxalq Bankın Moskva filialından köçürülən 44 milyon 149 min 580 dollar 2 sentə,
A Company adlı layihə əsasında yaradılan, qurulan kino istehsalı və film distribütor şirkətidir. Bu kampaniya sizə həmin kriminal süjetlər əsasında çəkəcəyi filmləri təqdim edəcək. Siz də bu sərt süjetli qəddar filmlərə baxıb Azərbaycanı necə qanlı və məkirli bir mafiyanın idarə etdiyindən məmnun olacaqsınız. Üstəlik, Axı İlham Əliyev bu qəddar və kriminal serialın əsas müəllifi olaraq finalı da öz bildiyi kimi yekunlaşdırır. Məsələn, mən belə hesab edirəm ki, bir müddət sonra ola bilər lap yaxınlarda Maliyyə Naziri Samir Şərifovu ölkənin maliyyə tarazlığını pozan yaramaz əməllərinə görə vəzifəsindən qovsun, bununla kifayətlənməyib göndərsin həbsxanaya Beynəlxalq Bankın sabiq müdürü Cahangir Hacıyevin yanına. Axı, kim iddia edə bilərdi ki, keçmiş bankir, Əla Həzrət diktatorun, onun Üliya Həzrət birinci yardımcısının və Veliya Həzrət qaynatasının əmir və göstərişləri olmadan bu cür şübhəli layihələr üçün dövlətin vəsaitlərini ayıra bilsin, edə bilməzdi əlbəttə, heç bir halda edə bilməzdi, amma əsas olan bu deyil. Əsas olan budur ki, İlham Əliyev oğurluq üzərində qurduğu siyasi hakimiyyətini, oğurluq və quldurluq üzərində ucaltdığı ehtişamını gündən günə genişləndirmək və bərkitmək üçün bu ssenariləri yazır. Qalanları isə qalıqlardır. Baş nazirdən tutmuş, ayaq nazirlərə qədər hamısı qalıqlardır, müvəqqəti qalıqlardır. Bu söhbətin gedişində mən Əliyev ailəsinin sadəcə bir bankdan oğurladıqlarını, sadəcə bir zaman kəsiyində cəmi 5-6 il ərzində oğurladıqlarının yetişdiyi, yerləşdirildiyi ünvanları sadaladım. Belə şafələrin sayı isə çoxdur. Burada Cahangir Hacıyevin və ya hər hansı başqa bir Azərbaycan məmurunun heç bir təşəbbüsü ola bilməzdi. Dediyim kimi, İndi Samir Şərifovun qurban kəsiləcəyi ilə bağlı informasiyalar gəlib çatır. Hər halda bu informasiyaları dəqiqləşdirmək üçün müraciət etdiyim, yaxud xəbərləşdiyim Maliyyə Nazirliyi də daxil qaynaqlarda belə iddia edirlər. Olsun, Əliyev kimi kəsir, kimi doğruyur, bu onun öz təsərrüfatıdır və öz təsərrüfatında hansı məhsulları becərdiyinin bizə yalnız o halda dəxli var ki, bu layihələr üçün pulu hardan götürür? Beynəlxalq bankdan ya kapital bankdan, bir başqa xəzinədən, yoxsa bilavasitə Azərbaycan xalqının cibindən və təcrübə göstərir ki, bütün hallarda cənab prezident Azərbaycan xalqının cibindən kəsir. 2017-ci ilin may ayından başlayaraq Azərbaycan informasiya məkanında Beynəlxalq Bankın borcları deyə xəbər başlıqları fırlanmağa başlamışdı. Bu xəbərlərin özəti buydu ki, 80%-i dövlətə məxsus olan Beynəlxalq Bankın 3 milyard 337 milyon 105 min 84 dollar borcu yaranıb. 2016-cı il üçün hesablanan zərər məbləği isə 1 milyard 760 milyon dollarıdır. Bundan il yarım əvvəl 2015-ci ilin dekabrında Beynəlxalq Bankın prezidenti Cahangir Hacıyev saxlanmışdı, haqqında 3 ay həbs qəti imkan tədbiri qərarı çıxarılmışdı. Bankın üst-üstə qalanmış borclarını kiminsə belinə yükləmək lazım idi və bu kim isə əlbəttə ölkənin yox, bankın prezidenti olmalıydı. Təbii, çox cəlbedici mənzərədir. Korrupsiya var, ona qarşı sərt mübarizə də var. Ölkə prezidenti özünün ən yaxın dostlarından birini iri həcmli korrupsiyaya görə dama basırdı. Bu, mütləq əhəmiyyətli reyting qazandırmalıydı. Barışmaz prezident, cəsarətli və ərdəmli prezident, qətiyyətli prezident həmin pulları son qəpiyinə qədər özü mənimsəmişdi. Bayaq dedim ki, bəs bu pul köçürmələrinə qərar verən Maliyyə Naziri, Mərkəzi Bankın sədri məsuliyyət daşımalıydılarmı? Məsuliyyət daşıyırlar, amma bir qədər sonra daşıyacaqlar. Hər dəvənin özünə görə sırası var, amma bir nəfərin haqqında sustum. Beynəlxalq Bankın prezidenti Cahangir Hacıyev həbs ediləndən sonra ona qarşı qaldırılan mülki iddiaların sırasında cəmi 7 milyon 423 min manatlıq bir iddiada vardı. Milyardlıq maxinasiyalar olan yerdə bu 7 milyonluq mülkü iddia əslində çox qəribə görünməliydi. Bəlkə hətta gülməli görünməliydi. Məşhur filmdən məşhur epizodu yada salmalıydı ki, bəs mənim bir Abbasım harada qaldı?
Bu mülki iddianın sahibi isə Azərbaycanın maliyyə çevrələrində Şapka Mamik kimi tanınan Aqrar Kredit Qapalı Səhmdar Cəmiyyətinin sədri Məmməd Musayev idi. Xatırlayırsınızmı, biraz əvvəl demişdim ki, Cənab Əliyevin Rusiya Federasiyasındakı mülklərinin idarə edilməsi, inventarlaşdırılması, biznes obyektlərinin gəlirlərinin yönəldilməsi kimi mühüm işlərlə məşğul olan bir dövlət məmuru var. Bu, həmin Məmməd Musayevdir. Hamının Şapka Mamik kimi tanıdığı Məmməd Musayev. Nə etməli? Təsərrüfat varsa onu idarə etmək də gərəkdir. Bu detallıysa ona görə xatırlatdım ki, adama Şapka Mamik deyib boş vermək haqqınız yoxdur. Əli böyüklərin ətəyində olan adamdır. Milyardlıq iddiaların dövr etdiyi həmin prosesə də cəmi 7 milyonluq iddia ilə qatılmağın da bir anlamı olmalıydı. Amma dövlət Beynəlxalq Bankın borcunu qaytarmağı üstünə götürəndə belə bir rəsmi və maraqlı açıqlama yayılmışdı Beynəlxalq Bank adından. Xaricdə ona görə borclar yaranıb ki, Azərbaycan daxilində kredit götürənlər pulları qaytarmırlar. Tamamilə doğru təsbit idi. Bankdan kredit götürənlər borcu qaytarmadıqlarına və qaytarmaq fikrində olmadıqlarına görə də Beynəlxalq Bank defaultla üzləşmişdi. Bu bankdan kredit götürərək onu qaytarmaq istəməyən, heç zamanda qaytarmayacaq, əslində o pulları götürəndə qaytarmaq üçün götürməyən bircə nəfər vardı, bir ailə vardı. Bu, Əla Həzrət, Üliya Həzrət və onların övladlarıydı. İdi yox, elə indi də elədir. Onlar götürürlər, qaytarmaq üçün götürmürlər. Dövlət onların mənimsədiyi pulları ödəməyi müticəsinə öz üzərinə götürür. Bu prosesdə dövlətin siluetini siz haradasa görə bilirsinizmi? Fərqləndirə bilirsinizmi ki, necə dövlət adına prezident oğurluyur, dövlət adına prezident növbəti illərin gəlirlərindən kəsib oğurladığı pulların yerini doldurur, sonra təkrar oğurluyur və bu proses bitmir. Amma bir detala mütləq diqqət edin. Bütün o həbs edilən icra başçıları da daxil olmaqla, bütün oligarklar, eləcə də sabiq bank prezidenti və indiki məhbus Cahangir Hacıyev qorxmadan, cəsarətlə, mərd-mərdanə prezidentin onların başına gətirdiyi bu işləklər haqqında, bu maliyyə cinayətləri və xəzinə uğurluqları haqqında bildiklərini açıqlasalar, nə olardı? Ona görə də şəxsən mən onların həbsinə hayfsılanmıram. Sadəcə həbsdə olduqlarından ürəyimdən keçən bütün sözləri deyə bilmədiyimə görə hayfsılanıram. Bu sadaladıqlarımdan sonra əlinizi ürəyinizin üstünə qoyub, and içərək deyin, İlham Əliyev ilə Vladimir Putin arasında hansısa gərginlik ola bilərmi? Əliyev hansısa siyasi məsələ ilə bağlı fors edə bilərmi Rusiya prezidentinə? Əmir Teymur demişkən, onun prezidentlik qüruru Moskvanın daşınmaz əmlak bazarlarında, hərraclarında, sənayi və tikinti sektorunda tanınmamış Abxaziya dağlarında cövlan edir. Azərbaycan üçün qürur dikəldib buynuz yelləmək onun işi deyil, dəyərli azərbaycanlılar. Salamat qalın.